Salam, Texnogeek kanalında yeni videoya baxırsınız dostlar. İndiki zamanda notebook'dan və ev kompüterindən daxil olarkən siz çox güman ki ya Chrome'dan ya da Mozilla'dan istifadə edirsiniz. Və son illərdə biz bu internet browserlərdən ciddi bir yenilik görmürük. Amma sən demə, neçə vaxta ki Opera öz yeni browser üzərində işləyib və bu günlərdə özünün yeni Opera Neon adlı çox maraqlı funksiyaları olan həqiqətən də yenilikçi bir internet browserın beta versiyasını təqdim etdi. Mən onunla tanış oldum və indi sizə bu haqda danışmaq istəyirəm. Getdik. Əvvəlcə browserın özünü yükləyək. Bunun üçün daxil olaraq opera.com saytına, amma buradan Scratch düyməsini basmırıq, çünki bu adi Opera'nı yükləyəcək. Aşağıda beta versiyaya bax bu yerə tıklayırıq dostlar və açılan bölmədə də məhz Opera Neon'u tıklayırıq. Tıkladıq və bizə artıq Windows üçün versiyanı yükləməyə imkan verilir. Install edirik Opera Neon browserını. İlk növbədə mərkəzdə dostlar birbaşa Google'un axtarışında nəyisə yığırsınız və sizin üçün mümkün olan variantlar çıxır olduğu kimi. Yəni inteqrasiya olunub burada, bu da çox rahatdır. Mərkəzdə isə dostlar cəl şəkildə hər hansı bir sayta keçid üçün və ya gələcəkdə sizin açdığınız ən çox açdığınız saytların ikonkaları, bax ikonları burada olacaq. Hələ ki burada YouTube, Facebook və standartları var. Daha sonra bunlar sizin tez-tez açdığınız saytların ikonlarına dəyişəcək dostlar. Çox maraqlıdır. Bax burada belə bir animasiya var. Üstünə mouse-la qoyanda o belə bir əsməsi olur. Və ya onu bağlayanda o belə bir baxın, maraqlı bir animasiya effekti yadır. Bu çox maraqlı fikirlişidir və vizual baxımdan çox qeyri-adidir. Daha sonra yeni bir pəncərə açmaq istəyəndə bax sol tərəfdə yerləşən belə bir bloka müraciət edirik. Üstəgəl işarəsi və artıq bu bizim yeni səhifəmizdir. Yəni hər zaman yeni səhifə açmağı da açanda bu belə bir səhifə açılacaq. Məsələn biz hər hansı bir sayt açırıq burada. Olsun Google, elə adi Google saytı olsun. Belə bir səhifədə biz onu bax sağ tərəfdə olan Svernut, yəni aşağı endirmək üçün biz onu tıklayırıq, amma o standart olaraq aşağı getmir dostlar, o gedir sağ hissəyə. Məsələ bütün açılmış pəncərələr də elə sağ hissəyə gedir. Gördüyünüz kimi yəni bir-birindən keçidi, elə burada sağ hissədəndirsiniz. Onlar da yenə də belə bir animasiyayla olunurlar, iri şəkildədirlər, ona görə çox yaxşı görünürlər dostlar. Və hesabıram ki, bu da çox maraqlı bir tapıntıdır. Daha sonra sol hissədə dostlar. Nə var? Yeni pəncərədən başqa burada play düyməsi var. Bu vaxtda mən sizə az sonra danışacağım. Daha bir bölmə, çox maraqlı bir funksiya. Bu da snap instrumentidir. O nə üçün lazımdır? Bir çox hallarda biz xüsusilə bloggerlər hər hansı bir saytdan şəkil götürmək istəyirik. Amma bəzi saytlarda şəkili adi yolla save etmək mümkün olmur. Bu qadağan olunur saytın özündə. Məsələn, gəlin bax bu şəkili götürmək istəyirəmsə, keçirik bax belə bir şəkil işarəsi olan, yəni fotoaparat işarəsi olan snap, yəni abreska, rusca deyəcək instrumentinə dostlar. Biz niyə inirik? Biz bizə lazım olan şəkili belə bir seçirik. Və salam, və o avtomatik olaraq browserın özü tərəfindən artıq save olunur və özünün qaleriyasına daxil olur. Qaleriyasına bax buradan keçirik. Gördüyünüz kimi bax burada bu şəkil var. Ha, iki dəfə eləmişəm. Və biz onun üstünə tıklayırıq. Mərkəzdə açılır o. Və salam, artıq üstündə biz sonra nə edirik? Biz onu yenidən ata bilirik. Ha, belə açırıq biz. Və onu artıq saxlanıb bir birbaşa. Yəni, heç bir başqa bir proqrama daxil olmadan biz istənilən şəkili özümüz üçün götürüb onu kompüterin yaddaşına saxlaya bilərik. Hər hansı bir Paint atmaq, Photoshop atmaq, nə bilim, hansısa başqa proqrama editor atmaq ki, onu save edəsən kompüterə ehtiyac yoxdur. Bu çox rahat bir funksiyadır və başqa bir browserlərdə bu funksiya heç vaxt olmayıb. Hər halda mən görməmişim. Bax, eləcə də bütün sizin snap etdiyiniz, yəni kəsdiyiniz, abreska etdiyiniz şəkillər də bax bu qaleriya bölməsinə daxil olacaq. Aşağıdakı bölmə bu downloads bölməsidir, yəni zagruski bölməsidir ki, bütün yüklədiyiniz fayllar da, bax, belə bir solda məsələn şəkillərdirsə, videolardırsa, onların hətta znakoku da, yəni ikonda olacaq, göstərəcək sizə zagruskada nələr olub. Bu çox rahatdır. İndi play bölməsində dostlar, bu daha bir funksiyadakı çox
rahat bir funksiyadır. Hər hansı bir video nümayiş etdirən və ya mahnı eşitdirən saytı açanda avtomatik olaraq play bölməsi, bax burada sol hissədə yuxarıdan ikinci bölmə aktivləşib. Siz bura daxil olursunuz və həmin bu açılmış videonu ayrıca pəncərədə aça bilərsiniz. Bəli, bəli, öz başqa baxdığınız saytın üstündən bu saytı da aşağı indirirsiniz, aşağı deyərkən sağa və hansı bir başqa işlərinizi də görə bilərsiniz. Bəli, bu gün başqa saytı açmışam. Bu pəncərədə isə həmin video gedir, klip də gedə bilər, maraqlı video ola bilsin ki, bu videoya baxa-baxa hansısa başqa saytda nələrsə edirsiniz, onu siz böyüdə bilərsiniz. Çinlə bilərsiniz. Ekranın yarısına lap belə mikroskopik də edə bilərsiniz. Ekranın istənilən, sizə rahat olan yerinə onu yerləşdirə bilərsiniz. Məncə bu həqiqətən də dahi də olmasa, amma həqiqətən çox möhtəşəm bir funksiyadır ki, onu hətta mobil telefonlara da edə bilər indiki zamanda, amma dostlar, niyəsə bunu heç bir browserin istehsalçısı etmişdi. Amma Opera Neon'da bunu etdilər. Bravo deyirəm bu funksiyaya görə. Eləcə də dostlar, əgər hansı bir bağlasaz da yenə də burada həmin bu play bölməsindən yenə də aça bilərsiniz. Daha bir gözəl funksiyalardan biri ümumiyyətlə iki saytın, bax bir sayt məndə açıqdır, ikinci saytı paralel olaraq açmaq üçün buradan onu sağdan tuturuq və belə bir menyu çıxır bizə. İstəyirsiniz soldan göstərəsiniz bu saytı, yoxsa istəyirsiniz sağdan, tutaq ki soldan istəyirik. Bəli, artıq iki sayt açılıb və birini daha böyük aça bilərsiniz, birini daha kiçik aça bilərsiniz. Bu funksiya da çox gözəl və çox rahat bir funksiyadır dostlar. Çox rahat burada reallaşdırılıb. Bu çox vacibdir. Yəni çox sadə, çox intuitiv şəkildə, heç bir xüsusi təlimat olmadan siz özünüz də burdan baş çıxara bilərsiniz. İstəyirsiniz tezdən bağlayın, istəyirsiniz bunu endirin dostlar. Bu browserin hələ ki beta versiyasıdır. Ona görə dostlar, hələ ki məsələn bu browserdə digər browserlərdən fərqli olaraq hər hansı bir əlavə modullar, əlavə pluginlər, əlavə add-onlar yoxdur, amma mən əminəm ki açıq bir versiya təqdim olandan sonra bu funksiyanı da yerləşdirəcəklər bura Opera'nın yaradıcıları. Məncə maraqlı bir browser alındı və ümidvaram ki getdikcə o daha da mükəmməlləşəcək və yerində dayanmayacaq. Siz isə dayanmayın və bu videonu bəyəndinizsə like düyməsini basın və kanalımızı dəstəkləmək üçün mütləq abunə olun. Yeni videolara gözləyin. Hələlik.